Hər vaxtınız xeyir olsun dostlar. Bu videonu sizlərən təcili çəkib bölüşürəm. Zəhmət olmasa videoda hər hansı bir keyfiyyət və ya vaxtdakı səs problemi olsa, üzr dilə hesab eləyin. Sadəcə eşitdiyim yeni bir qəbul olunmuş qərarı sizləm bölüşməyi vacib görürəm və bu videonu da təcili çəkirəm. Sizlər normalda həftədə bir dəfə video paylaşıram, amma bu həftə ola bilsin ki, ikinci videonu paylaşıram sizlə. Deməli, Emin Əlxanov Kanada'nın Manitoba provinsiyası Winnipeg şəhərindən Kanala abunə olmağı unutmayın. Kanala abunə olaraq bu videoya baxın ki, daha çox insana çatсын. Statistikanı da özünüz görürsüz ki, az adam bu kanalı abunə olaraq videonu izləyir. Zəhmət olmasa 2 saniyənizi ayırın, kanala abunə olun və videonu da bəyənin ki, daha çox insanlara çata bilək. Kanadanın İmiqrasiya Naziri Shan Freise statistikanı bizlə bölüşdü ki, 2022-2023-cü il üçün nəzərdə tutulan 1.2 milyonluq proqramın hazırda 1.8 milyon insan müraciət edib və öz cavabını gözləyir. Bu da nəzərə ala bilərsiniz ki, məsələn 2021-ci il üçün 410 min, 2022-ci il üçün 411 min insan nəzərdə tutulmuşdusa, artıq 2 il iç 2 ilində demək olar ki, bunu 1.8 milyon insan müraciət eliyib gözləyir və bu da təbii ki, məsələni bir az çətinləşdirir və problemlər yaradır. Ona görə də bir çox qərarlar qəbul eləmək vacib oldu. Videoda da sizə verdiyim məlumatlar zəhmət olmasa disclaimer verim sizə ki, mən konsultan deyiləm və verdiyim məlumat sadəcə saytdan götürülmüş və naziriyin öz qərarıdır. Mənim heç bir burda verdiyim məlumat özündən gəlmir. Mən heç bir insanlara fərdi olaraq da konsoltasiya vermirəm. Yəni disclaimer verim sizə ki, bu məlumat biraz ciddi məsələ olduğu üçün kimsə düşünə bilər ki, ola bilsin təzədir bu kanalda və bilmir ki, mən nə iş görürəm bu kanalda. Sadəcə sizə pulsuz məlumatlar verirəm və yeni qəbul olunmuş qərarları sizinlə bölüşürəm, çünki bunu çox adam bilmir və bilməyi də sizin üçün vacibdir. Disclaimer-ı yenə də verim sizə ki, mən konsultan deyiləm, heç kiminə fərdi şəkildə məsələlərinə ə baxıb sənədləşməni eliyib onları Kanada'ya gəlməyinə kömək etmirəm. Sadəcə sizinlə video çəkərək məlumat bölüşürəm. Və videoda da zəhmət olmasa üzrə hesab eləyin ki, tez-tez məlumatlara baxacam. Özüm üçün konspekt hazırlamışam. Sadəcə rəqəmlər çox dəqiq olsun deyə buna baxmaq məcburiyyətindeyim. 1.8 milyon insan necə oldu ki, müraciət elədi? İlk 2 ildə nəzərdə tutulmuşdu ki, 2022-2023-cü il üçün 1.2 milyon İnsan qəbul olunsun, amma bu 2021-ci ilin sonunda qeyd olundu ki, 1.8 milyon insan müraciət eləyib dünyanın bütün ölkələrindən. Hətta 2021-ci ilin əvvəllərində Hindistan üçün bənqoy oldu. Düzdür, onlar o bəni müəyyən bir variantlarla götürdülər, ləğv elədilər. Amma hazırda Afrika ölkələrinin bəziləri üçün bu ə dayana bilər. Yəni onlardan insan qəbul eləmirlər. Bu da prosesin müəyyən bir hissəsidir ki, insanların daha çox müraciətinin qarısını alır. Bəzi virus məsələsi üçün, bəziləri vaksinasiyanın müəyyən növünün qəbul olunmaması ilə bir çox məsələlərla indirect yolla prosesi biraz ləngitməyə çalışırlar. Çünki müraciətlər çoxdur, hamısının baxılması fərdi olaraq dəyərləndirilməsi, qiymət verilməsi də uzun bir proses çəkirdi və bunu biraz ləngidillər. Keçən bu vaxtlarda video çəkmişdim ki, 1.2 milyon insan qəbul olunur. Amma o qərarı verəndə nəzərə almamışdılar ki, dünyada vacib problemlər olacaq. Vaksinasiyanın növü və yax da ki, ilin sonlarına yaxın baş vermiş Taliban məsələsindən sonra 40 min əfqanı Kanada öz üzərinə götürdü. Onların məsələsinə də baxmaq eləmək əlavə bir problem də yaratdı. Eləcə də Pandemiya müddətində çox insan təhsilini dayandırıb işləməyə başladı və necə deyirlər, TR-i PR-a çevirdilər. Yəni ki, temporary residency, müvəqqəti oturum icazəsini daimi oturum icazəsinə çevirmək üçün müraciət eddilər və bu da gözlənilməz bir force major hal olduğu üçün, yəni buna hazır olmamışdılar, sadəcə qərar vermişdilər. Amma yenə də bu proses davam edir. Və bilin ki, Express Entry proqramının pointi qaldırıldı. 500-ə çatdırıldı. Express Entry-yə xüsusilə də FSW, yəni ki Federal Skilled Worker proqramı üçün gələnlərin minimum requirement-ı var idi ki, əvvəl məsəl üçün 450, 460-la da qəbul olunurdusa, indi 500-ə qaldırıldı. Verdiyim məlumat 1.8 milyon Express Entry-nin məsələsidir. Express Entry proqramına başqa bir proqramlardan müraciət eləmək mümkün olduğu üçün məsəl üçün FSW var, orada, sonra CEC var. Ümumi olaraq immigration refugee IRCC müraciətlərində Express Entry-ə müraciət olunan bütün proqramlar müəyyən bir müddət üçün sadəcə zəəfləndirildi. Yəni ki, növbəti 6 ay ərzində ə ümumi sənədlərə baxılma prosesi 50% azaldıldı, 50% zəiflətdi. Bu da nə demək idi? Yəni ki, siz ə, vaxt gözləyirdinizsə ki, deyək ki, fevralda, ə, martda sizə qərar çıxacaq. Bu bir az da uzana bilər. Məsləhət görülür ki, indi nə niyyəsiz? Hazırda yenə yəni də deyirəm, bu e, express entryni gözləyirdisə ən asan yol olan hazırda digərlərinə nisbətən təhsil vizasıdır. Təhsil müraciətində də bəzi məsələlər var ki, siz bunu qeyd etməlisiniz özünüzdə ki, 1 illik proqramla gəlmək heç məsləhət görülmür, çünki 1 illik proqramla gələndən sonra siz postgraduate work permit almalısınız və bunun da müddəti az olar. Amma siz 2 illik proqramla gəldikdən sonra isə Nəyəsən olduqdan sonra iş icazəsinə müraciətiniz 3 illik müddətində olur. Ona görə də məsləhətdir ki, 2 illik proqramla gəlin və burada bir də nə də məsələ var. Çox insan düşünür ki, mən 1 illik proqramla gəlim və müəyyən müddətdən sonra bunu dondurub keçin mən iş icazəsinə müraciət edeyim. Bunu eləməyin, çünki şansınız azalacaq və demək olar ki, sıfıra düşüb siz ölkəyə də geri qayıda bilərsiniz. Qabağa düşmək istədiyiniz nəticədə yeri düşüb və hər şeyi əldən də itirə bilərsiz. Buna çox diqqətli olun çünki hazırda biraz e, confusion məsələsi var ki, çox adam e, belə deyəyirə, müraciət eləyir e, və imigrasiya ofislərindəki bu prosesi müəyyən bir yollarla izləməyin e, variantlarını axtarırlar ki, bunu sürətləndirsinlər. Proses davam edir, bəli, davam edir. Sıfır dayandırılmayıb, amma capacity 50% endirilib. Əvvəllər bu ə, daha çox sürətlə gedirdisə, indi onu zəəiflədiblər. Və burada PNP məsələsi də var. Əgər siz Express Entry-dən cavab gözləyirsüzsə və sizin ə, müraciətiniz daha gec baxılacağı fikrindəsüzsə, PNP proqramına, yəni ki, Provincial Nominee proqramına müraciət eləyin və yaxud da ki, study permit-lə. Onu da nəzərə alın ki, Federal Skilled Worker proqramı ə deyək ki nöqtəndən siz öz point-inizi hesablamırsınız. 450 460 eliyibsə, tez eliyib gəlmək istəyirsiniz Kanadaya. Provincial nominee proqramları yoxlayın. Orda da bir məsələ var ki, hər bir əyalətdən aslı olaraq onların skorları dəyişə bilər. Məsələn, Manitoba ən az mənim olduğum provinsdə ən az skorla qəbul olunma proqramı sizin üçün offer eləyir. Başqa bir provinslərə baxarsınız ki, məsələn, Ontario-da daha çox adam müraciət edir və orada ə daha çox müraciətlər olduğu üçün göstəricilər də yüksəkdirsə, başqa bir provinsə gedib 2 il, 3 il orada qaldıqdan sonra bu müddəti aşıb digər provinslərə istənilən vaxt keçə bilərsiz. Sərb sizin gəlməyiniz mütləqdirsə, bu dediyim yollarla da yoxlaya bilərsiz. Yenə də deyirəm, disclaimer verirəm. Mən konsultan deyiləm və verdiyim məlumat sadəcə saytdan götürülmüş bir məlumatdır və buna ə, qərar vermək sizin öz üzərinizə asılıdır. Mənim dediyim heç bir məsələyə sərf fokuslanıb 100% dediyim kimi əməl eləmək məcburiyyətiniz yoxdur və sizə məsləhət də görmürəm. Mən məlumatı verirəm, araşdırıb qərar vermək sizin özünüzdən asılıdır. Keçən biri başqa bir məsələsinə 1 illik, 2 illik proqramı dedim. Work permit məsələsi. Siz əgər sponsor tapmırsınızsa, Kanada da hər hansı bir şirkətdən sizin işçi kimi qəbul olunmağınıza sponsor olur və sənədlərinizi LMIA-ya təqdim eləyir. LMIA nədir? Yəni labor marketdir. Aşağı skilled worker deməyəy, sadəcə bəzi labor market var ki, onları doldurmaq üçün işçi tələb olunur. Onu, yəni burada tapa bilmirlər, insanlar biraz yüksək vəzifədə işləmək istədikləri üçün LMIA sənədi. Xidmət sahələri ola bilsin, tikinti sahələri ola bilsin və yax da ki, sürücülük və digər bir bu kimi LMIA sənədinə müraciət üçün nəzərdə tutulmuş iş sahələrini. Sizin şirkət əgər support eləyirsə, bu 2 prosesdə olur. 1-ci. Şirkət sizi qəbul eləyir, sənədləri hazırlayır, LMIA-ya verir. Onların qərarı 1-ci mərhələ budur. 2-ci mərhələdə isə work permitin sizə təyin olunmasıdır. LMIA sənədi baxır və sizi yoxlayır kwalifikasiyalara və bir çox ə, sənədlərə baxır sizin dil bazarlıqlarınıza da. Əgər sizin heç bir ə, dil bazarlıqınız, sənəd üzərində təqdim eləyə bilmirsinizsə, bu sizin şansınızın sıfır olması deməkdir. Ə, sıfır da yox, yəni sıfıra yaxın bir məsələdir. Kanadağa gələndən sonra həmin işlərdə işləmək üçün sizin müəyyən bir dil biliyiniz lazımdır. Əgər yoxdursa, LMIA sənədi ə, reject olmaq üçün bir səbəb kimi göstərə bilərsiniz də. Ona görə də Work ə work permitə müraciət ediyəndə nəzərə almalısınız sizin inaf qədər, sizin kifayət qədər pulunuz olsun, kifayət qədər dil biliyiniz olsun. Ola bilər şirkət əgər sizi qəbul eləyir, sponsor olmağa razıdır dil biliyinizin yüksək olmamasına rəğmən, amma ki son qərarı work permiti elmaye qurumu verəcəkdir bunu yoxlamaq lazımdır. Oradan sizə rədd cavabı gələ bilər. Yəni ki, sevinməyin ki, sizin sponsorluğunuz təsdiqləb və sizin sənədlərinizi düzənləndirmək e, üçün sizə e, sponsor olur. Sadəcə son qərarı gözləməlisiniz. Bu kimi məsələləri nəzərə alın və dediyim kimi də Express Entry proqramının nəticəsi biraz gecikəcək. 6 ay, növbəti 6 ayda Express Entry-nin sənədləri 50%-ə qədər azalacaq. Hətta dekabr və noyabr aylarında təkcə 2 ay içində 21 min insan müraciət əliyə. Bu kimi məlumatı sizə çatdırmaq istədim və yenə də deyirəm, heç bir konsultasiya, heç bir fərdi şəkildə xidmət göstərmirəm, heç bir pul müqabilində sizin üçün və yaxud da ki, istənilən insan üçün köməkliyi göstərmirəm. Sadəcə bildiyim məlumatı bölüşürəm və linki də sizin üçün aşağıda buraxacam. Oxumaq istəyənlər oxusunlar. Kanalı abunə olmağı yenə də deyirəm sizə. Zəhmət olmasa yanddan çıxarmayın, kanala abunə olun, videonu bəyənin, daha çox insana çata bilək, e, daha çox insan bu məlumatlardan xəbərdar olsun. Əlavə olaraq da daha çox məlumat almaq üçün göstərəcəyim videoları izləməyi unutmayın. Özünüzdən məhəyyət olun Kanadağa gəlmək istəyən hər bir kəsə uğurlar. Növbəti videolarda görüşənədək. Hələlik Əli Əliyev Xanov Kanada'nın Manitoba provinsiyası Winnipeg şəhərində.